Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Videoya keçməzdən öncə kanalımıza abone olarak şərhlərdə öz fikirlərinizi bizimlə bölüşün. 2023-cü il maqnit qasırğası olacaq tarixlər açıqlanıb. Bərdə Şəhəri kanalı xəbər verir ki, bu tarixlər barədə Qismetio portalında məlumat yerləşdirilib. Xəbərə keçməzdən öncə kanalımıza abone olarak videonu bəyənməyinizi xahiş edirik. Yanvarın 3-ü zəif maqnit qasırğası gözlənilir. Sonra yanvarın 4-ündə günəş aktivliyi bir qədər də artacaq. Güclü qasırğa isə yanvarın 7-sində proqnozlaşdırılır. Maqnit qasırğaları insanlara müxtəlif formalarda təsir edir. Meteo həssas insanlar, yaşlılar və xroniki xəstəliklərin sahibləri onun təsirinə ən çox həssasdırlar. Belə günlərdə daha çox su içmək, həmçinin bitki çaylarından istifadə, siqaret, qəhvə, spirt və enerji içkilərindən imtina etmək, tez-tez açıq havada olmaq, az yağlı qidalar yemək, gündə azı 7 saat yatmaq tövsiyə edilir.